Həm də davam edəbiz indi qarşınızda, davam edəbiz sizin qarşınızda hazır. Şu qadılı şahadə edirik ki, kəmin alıqız, rümadur jırlı, jılqadı giliştirib, jırlı ilə eydəs üzərə malıdır mənə. Şuluq jırlı, jırlı mikən indi bizdən qali yəndi qımanı var. Çıqadı sinirib, çıqadı, çıqadı. O artistlar ki, o şahidir onun. Şu qorib ne ikinci? Gələcəyin jırlı, jırlı isim qasin. Ne digən edin? Ayma dur gülgülə. Ayma dur gülgülə. Sen qara tırğanın var mənim zırlağanın? Çin rizası. Çin rizası. Çin rizası. Şuna, şuna. Nindir? Sen şu qada, ne giliştirip yırlıysan, oğla taba şuları zırlaydı, ya mı? Barış, ne? Rizil apam çıptı. Oğuşlar sen. Oğuşlar, bu sayında Rizil apam haberdi. Rizil apam haberdi. Maksus şəxsi məhəbəti olup çıptı bu. Başlı ilgən boluydu, bak. Bir dakika, ha. Çıkma, çıkma. Göz çapsınlar koydu. Hayır, rahmet. Rahmet, rahmet.